Lənkəranın çay sahələrində mövsümün son yığımı həyata keçirilir. İntensiv yağışlar səbəbindən yığım gecikdirsə də yağıntı çay yarpaqlarının inkişafına müsbət təsir edib. Bu il havaların yay mövsümündə bir xeyli quraq keçməsinə baxmayaraq, Lənkəranlı fermerlərin agrotexniki qulluq və yığım qaydalarına düzgün riayət etməsi nəticəsində məhsuldarlıq ötən illərə nisbətən daha çox olub. Əksəriyyəti cavan kollardan ibarət olan sahələrin hər hektarından orta hesabla 2-2,5 tona qədər məhsul əldə edilir. Hər il sonuncu yığım sentyabrın əvvəllərində aparılardı. Bu mövsüm həmin dövrdə günlərlə davam edən intensiv yağışlar səbəbindən yığım 10-15 gün gecikib. Buna baxmayaraq yağıntı çay yarpaqlarının inkişafına müsbət təsir göstərib. Yağışların yağmağına görə bir balaca gecikdik. Şükür Allah çayımız var. Görək də bu il axır çay yığımını görək nə qədər çay yığır. Çayçılığın inkişaf etdirilməsinə dair dövlət proqramının təsdiq edilməsi dövlətin dəstəyi fermerləri daha da həvəsləndirib. Təsərrüfat sahibi növbəti illərdə ərazidə pay torpaqlarını icarəyə götürüb təsərrüfatını daha da genişləndirməyə düşünür. Təsərrüfatlarda onlarla yerli sakin çalışır. Məhsulumuz boldur. 2-3 dəfə yığmışız. Axırıncı yığımdır. Pəlləyirik. Əvvəlki yığımlarda çox yığırdı. 50-60-70 kimi yığa bilirdik. İndi 30 20 belə yığırıq. Tədarük olunan yaşıl çay yarpağı çay emalı müəssisələrinə təhvil verilir. Sonuncu yığımdan bir ay sonra cərgələr arası şumlama, fevral ayında isə budama aparılacaq. Ümumilikdə Lənkəranda 630 hektar çay sahəsi mövcuddur. Bu günə dək 210 ton yaşıl çay yarpağı emal müəssisələrinə təhvil verilib. Nərmin Məmmədli, Rövşən Almazoğlu, Space Lənkəran. Gəncədə 29 yaşlı qadını öz evindən naməlum şəxs və